Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yanvarın 22-sində Bakı Ağşəhərin Mərkəzi Park kvartalında həyata keçirilən inşaat, infrastruktur və abadlıq işləri, eləcə də tikintisi yekunlaşan Bakı Ağşəhər ofis binasında yaradılan şəraitlə tanış olub. Bakı Ağşəhər layihəsinin icraçı direktoru Ruslan Sadıxov dövlətimizin başçısına görülən işlər barədə məlumat verib. İlham Əliyev bağın ərazisində dağdağan ağac əkib. Prezident İlham Əliyev tikintisi başa çatan Bakı Ağşəhər ofis binası ilə də tanış olub. Binanın inşasına 2020-ci ildə başlanılıb, Azərbaycanın vətən müharibəsində qələbəsinə və suverenliyinin bərpasına həsr olunub.